Qurani Kərimin təhrif olunması barəsində məqaləni oxudum və biraz araşdırma etdim və yalnız buna bir qərara gəldim ki, bu yalnız iddialardır. Düzdür, bir vaxtlar Əl-Furqanul Haqq deyilən bir kitab çıxmışdı. Necə çıxmışdı? Yəni, iddia olunur ki, o çıxıb. Yəni, biz gözümüzlə görməsək və ya ən azından PDF formasını oxumasaq, biz heç vaxt deyə bilmərik ki, bu kitab var, yoxsa yoxdur. Bu bir. İkincisi, bəli, bəzi xətalar, xüsusən də elektron variantlarda olub. Müəyyən bir sözlər çatışmayıb. Hətta mən özüm də şahid olmuşam buna. Hətta mənim özümə də göndəriblər və düzəliş etmişəm ki, o proqram istifadə etməyin daha. Amma inanmıram ki, bunu qəsdən ediblər. Ola bilsin, müəyyən insan xətası olub. Həmd olsun Allaha, o xətanı da Allah Taala dərhal çıxardıb. Üçüncü məsələ, Qurani Kərim heç vaxt dəyişə bilməz. Bu, Allahın vədidir, sözüdür. Allah subhanahu taala buyurur, İnna nəhnu nəzzəlnə zikra və inna ləhu ləhafizun. Biz bu Qurani, biz bu zikri indirdik və biz də bunu qiyamətə kimi qoruyub saxlayacağıq. Və nə qədər də kimsə, nə qədər də çalışsa belə, Allahın izni ilə heç kim onu dəyişə bilməz. Heç kim onu dəyişə bilməz. Hətta nə bir hərf artıra bilər, nə də bir hərf oradan çıxarda bilər. Müəyyən dediyim kimi, bu məqalədə ki, hansı ayətlər orada dəyişib və s. və bu Quran-ı Kərim yayılır, bu ancaq iddiadır. Və sübut olmadan, hər hansı, ən azı bir, ən azı PDF forması olmadan, biz deyə bilmərik ki, bu məlumatlar düzgündür və doğrudur. Dördüncü məsələ, Azərbaycanda bu təhlükə yoxdur hələ. Yəni, Azərbaycanda bu məsələ heç də bizə gəlib çatmayıb ki, kimdəsə belə bir Quran var və insanlar bunu oxuyur. Bu da yoxdur. Ona görə boş-boş iddialardır, sübut olunmayıb. Bəli, internetdə bu haqda məlumat var ki, bir vaxtlar Kuveytdə Furqanul Haqq deyilən bir kitab çıxmışdı və s. amma kökünü tapa bilmədik. Yəni, Allahu aləm, bu şeylərə aldanmayın. Allah subhanahu taala öz kitabını endirib və öz kitabını da qiyamətə kimi qoruyub saxlayacaq. Allahu a'la və a'lam.